Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bu videomuzda gipsdən belə dekor hazırlayacağım. Gips yaxud da alçı adını inşaat materialları satılan yerdən əldə edə bilərsiniz. Əvvəlcə lazım olan hərfin bu formada şəklini çəkirik. Çekmek için əvvəlcə düz bucağı çektim ki daha rahat olsun. Hündürlüğü 10 cm oldu. Kənar hissələrin enini zövqünüzə göre ayarlayabilirsiniz. Mən her tarafı əvvəlcə 3 cm formasında sütun hissələri qeyd elədim. Yəni əvvəlcə sütunları qeyd elədim ki rahat olsun digər hissələri kəsmək. Ona göre 3 cm məsafəni qeyd elədim. Ve birleştirdiğim hisseleri de eyni hündürlüğe dikkat edelim ki, harfde simetriye pozulmasın. Bu kağızı biz qəlib kimi istifadə edəcəyik kardon üzərində. Hərfi kardon üzərində kəsəndən sonra tərs üzünə çevirib yan tərəflərini yapışdıracağım. Ama istəsəniz tərs üzünə çevirmədən də yan tərəfləri yapışdıra bilərsiniz. Mən hər ehtimala qarşı digər tərəfinə yapışdırdım ki, həmişə gipsi tökəndən sonra ön hissə daha səliqəli çıxır. Arxa hissədə bəzən qırışıqlıq qalır və yaxud da ki hava qabarcıqları qalır. Ona görə həmişə hərfi tərs çevirib tökdüyüdə ön hissə daha səliqəli olur. Suyu az-az əlavə eləyin ki, qatılığın istədiyiniz kimi ayarlaya biləsiniz. Yəni nə çox qatı olsun, nə də ki çox duru olsun. Elə duruluqda saxlayın ki, asanlıqla qəlibdə forma verə biləsiniz. Hava qabarcıqları qalmaması üçün eyni zamanda üst hissənin daha səliqəli olması üçün bir neçə dəfə bu formada yerə çırpdım. Daha sonra ara hissələrə belə taxta yerləşdiririk ki, daha möhkəm olsun. Mən bundan öncə də bu formada dekor hazırladım gipsdən, amma çıxardıqda qırıldı. Ona görə dayaq üçün ara hissələrə taxtalar yerləşdirəcəm ki, daha möhkəm olsun. Yəni birbaşa gipsdən olduğu daha kövrək olur. Bu dayaqlar gipsi bərk şəkildə saxlamağa kömək eləyəcək. Tam quruduqdan sonra kardonu kənar hissələrdən çıxardırıq.
artıq qalan kardonu çıxartmaq üçün biraz su vursan islanıb özü çox rahat çıxacaq. Eyni zamanda belə nacdat kağızı deyirlər. Yenə inşaat materialı satılan yerdən əldə edə bilərsiniz. Kənar hissələrdəki çıxıntılı hissələrə düz forma vermək üçün, daha səliqəli forma vermək üçün bu kağızdan istifadə edə bilərsiniz ki, hamar olsun səthi. Belə kağızı həm nacdat kağızı adı ilə axtara bilərsiniz. Eyni zamanda şkulk etmək üçün də kağız istəsəz verəcəklər. Tam quruduqdan sonra isə boyamağa başlayırıq. Mən çəhrayı rəngdə boyayacağım. Ona görə qırmızı ilə ağ rəngləri qatacağım ki, çəhrayı rəngi əldə edeyim. Əgər sizin birbaşa akrilik boyalardan çəhrayı rəng varsa, istifadə edə bilərsiniz. Dekorumuz tam hazırdır. Mən sancağa mələyimin şəklini keçirtdim. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Növbəti videolarda görüşənə dək.